Azərbaycanın 44 günlük vətən müharibəsində qazandığı möhtəşəm qələbəni qərb mediasında hələ də həzm edə bilmirlər. Azərbaycana qarşı qeyri-adekvat mövqe nümayişinə 44 gün ərzində Fransa mediası başçılıq etsə də, onu Belçika, Niderland, Yunanistan, Avstriya, Almanya kimi ölkələr də təqib etdilər. Həmin bu ölkələrdə hökm sürən ifrat İslam və Türk düşmənçiliyi artıq bütün sərhədləri aşaraq yalana, böhtana keçməyə başladı. Son günlərdə isə yenidən Alman mediası əsassız faktlar ilə Azərbaycan əleyhinə mövqe nümayiş etdirir. Bu da təbii olaraq Azərbaycanın Almanyadakı diasporasını ciddi narahat edir. Alman-Azərbaycan Mədəniyyət Evi hazırki vəziyyət ilə əlaqədar Alman rəsmilərinə müraciət edib. Siz də yəqin ki, bilirsiniz ki, Alman mediası əsasən Soros tipli, Soros dəstəkli cəmiyyətlərin, fondların təsiri altındadır. Bunu Almanya'da yaşayan hər kəs bilir. Hətta onlar bəzən anti-Alman mövqeyi belə sərgiləməndə çəkinmirlər. Bu, böyük media qurumları, Bild kimi, Spiegel kimi, Frankfurt Allgemeine kimi. Onlar bəzən, yəni, həqiqətən qeyri-Almanya, Almanyanın maraqlarına zərbə vuracaq yazılar, məqalələr yazmadan çəkinmirlər. Və bilirsiniz ki, müharibə dövründə cənab prezident masterclass göstərdi, belə demək mümkündürsə. Və elə bu Paşinyanın Soros fondunun, Sorosun bir qalığı artıq olduğu haqqında fikirlər söylədi. Mən belə düşünürəm ki, son vaxtlar Almanyanın sərgilədiyi, Alman mediasının sərgilədiyi mövqe bizi bu açıqlamalara görə, yəni bu mövqeyə görə, bu Paşinyanın saldığımız vəziyyətə görə bir qisas addımı kimi görə bilərik bunu. Təəssüflər olsun ki, indiyə kimi dediyim kimi maksimum Alman bürokratiyası, parlamenti bir tərəf mövqe sərgiləməyə çalışırdı. Səfir bu dəfə, bilirsiniz ki, Hikmət Aziyev bütün Azərbaycandakı akredit olmuş diplomatik nümayəndələrlə bərabər Qarabağa bir səfər düzənləmişdi. Almanya-Azərbaycan səfiri səfərdə imtina etmişdi. Bu gün əslində səfirin bir açıqlaması oldu. Bunun Xarici İşlər Naziri ilə danışdığını və burada iki sual verilib səfirin bugünkü açıqlamasından mən oxudum. Bunun biri odur ki, tamamilə təhlükəsizlik təmin olunur mu? Əslində, azdan dövlət təbii ki, təhlükəsizliyin təmin olmayla bağlı qarantiyə verib. Bu, biraz da vəziyyətdən çıxmaq üçün atılmış bir addım kimi görürəm mən onu. Amma yəqin ki, orada minalanmış ərazilərin olduğunu və s. nəzərə alaraq təhlükəsizlik səbəbindən getmədiyini açıqlamışdı. Biz Almanya kağızdan cəmiyyətləri olaraq bilirsiniz ki, əsas məqsədimiz Azərbaycan maraqlarını qorumaqdır. Amma biz Almanya'da yaşayan insanlarıq və təbii ki, Almanya-Azərbaycan münasibətlərinin ən yüksək səviyyədə olmağını istəyirik. Yəni, bu çox təbiidir və buna görə də Almanya-Azərbaycan mədəniyyəti olaraq buna çalışırıq. Auswärtiges Amt-a, Alman Xarici İşlər Nazirliyinə bir müraciətimiz olub, hələ ki, cavab almamışıq, yəqin ki, yaxın günlərdə alacaq cavabını. Açıqlama tələb etmişik ki, bu qədər hadisələr olub, 1 milyon insan yurd yuvasından didərgin düşüb və Qafqazın Hiroşiması adlanılan Ağdama səfər düzənləyir Azərbaycan dövləti. Bu tamamilə bir sülhsevər bir addımdır. Burada heç bir Ermənistana qarşı bir yəni hərbi bir addım deyil və s. normal bir bütün diplomatik nümayəndələri iştirak eləyir. Görəsən Azərbaycandakı səfirin yəni məqsəd nə ola bilər? Niyə bu tədbirə qatılmayıb? Deyə belə bir müraciətimiz olub. Ümid edirəm ki, yaxın vaxtlarda cavab alacaq. Amma bu işin də peşini buraxmaq fikrimiz yoxdur. Yəni, cavab alana qədər müraciətlərimiz olacaq. Biz Almanya'da məhkəmə sistemlərinə qeydiyyatdan keçmiş bir cəmiyyəti, təşkilatı və bizə cavab vermə məcburiyyətindədirlər. Ümid edirəm ki, ağlabatan bir cavab verərlər. Altay Rüstəmlinin sözlərinə görə, Alman mediasının Azərbaycana qarşı əsassız, qərəzli mövqeyi bu mətbuatın Almanyada fəaliyyət göstərən High Press kimi erməni saytına istinad etməsi məhz onların ermənipərəst olduqlarının bariz sübutudur. Buna görə də Azərbaycanın Almanyadakı diasporası gələcəkdə məhz bu sahədəki boşluqları doldurmaq niyyətindədir. Buna bağlı bir sayt qurmaq fikrimiz var. Həmin bizim bu politologiya tələbəmizdən bir yerdə. Belə bir Azərbaycan xəbər portalı qurmaq fikrimiz var. Bu kifayət qədər ciddi bir proyektdir. Bununla bağlı, yəqin ki, ilərdə sizin də kömək edəcək ehtiyacımız olacaq. İnşallah bu saytı qurub çox yaxşı bir şəkildə fəaliyyətə keçirdə bilsək, ki, bu sayt Almanya qeydiyyatından keçəcək və rəsmi olaraq Alman media qurumu olacaq. Amma bizim idarəmizdə. Bir, bu boşluğu belə doldurmaq istəyirik. İkinci də bu bərpa işlərlə bağlı görəcəyimiz çox işlər var.